Salam dostlar, kanalıma hoş gelmişsiniz. Yeni bir video ile karşınızdayız. Bugün size Araz Market'te olan indirimleri çekip paylaşacağız. Çoxlu məhsullar var, çoxlu indirimler var, yeni çeşitler var. Şehirler bölmesine fikirlerinizi yazmayı unutmayın, videomuzu beğenmeyi unutmayın, kanalımıza abone olmayı unutmayın dostlar. Abone olun ki yeni paylaşımlardan ilk siz haberdar olasınız. Şehirler bölmenizde fikirlerinizi yazın. Fikirleriniz bizim için çok maraqlıdır. Hansı marketlerden indirimler çekmemizi istəyirsinizsə, şehirler bölmesine yazabilirsiniz. Elə isə videomuzu start veririk dostlar. Sapı kalbasası 12 manat 89 qəpikdən 9 manat 99 qəpik düşüb. Qatıqlar var 5 manat 99 qəpik indirimlədi 3 kiloqramlıq bankalarda. Ayranlar 2 manatdan düşüb 1 manat 75 qəpik 1 litrlik qablarda. Şorlar var 2 manat 99 qəpikdən 2.49'a 3.49'dan 2 manat 59 qəpik düşüb. 3 manat 69 qəpikdən 2.69'a gördüğünüz kimi indirimlədi kəndi şorları. Aktiviyanın beləncə yoğurtları var 1 manat 49 qəpikdən 1 manat 29 qəpik düşüb. Xiyar turşuları var. Taç firmasının çox tatlı xiyar turşuları da ola deyim. 1 manat 79 qəpik düşüb 720 qram bir çəkisi. Aqua Fresh diş pastaları 4 manat 30 qəpikdən 3 manat 99 qəpiyə. Persillər görürsünüz 9 manat 99 qəpikə düşüb. Persil yuyucu gelləri var. Litr yarım 98 manat 99 qəpiyə. Möcüzə simiska yağı 9 manat 99 qəpiyə düşüb. Möcüzə qarğıdal yağı 2 litrlik 16.89'dan 12 manat 69 qəpiyə indirimə düşüb. Zeytun yağı var 500 ml'likdir. Demek ki 7.99'dan 5 manat 99 qəpiyə düşüb. Uşaqlar üçün rastişkalar 4 manat 20 qəpiyədən 3 manat 50 qəpiyə. Nescafe klasikler 3 manat 1 qəpiyə düşüb 3.35'dan. Colgate diş pastaları 6 manat 99 qəpiyədən 6 manat 29 qəpiyə düşüb. Maya sabunları 500 ml'lik 1 manat 99 qəpiyə. Maya sabunu 300 ml'lik 2 manat 99 qəpiyə. Tuvalet kağızları 16 rulonluq 8.29'a. Rexonalar gördüğünüz gibi 2 manat 59 qəpiyə. Elder Shoulders şampunları 400 ml'lik 9.89'dan 5 manat 99 qəpiyə. Saç boyaları 7 manat 99 qəpiyə düşüb. Pampersler 5.99'a. 4 nömrə Pampers 26 manat 99 qəpiyə. 26 manat 99 qəpiyə.
Я тебе поняла.